Qaxda 30 yaşlı İldisu kənd sakini itkin düşüb. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə itkin düşən Rəhman Kamallının yaxınları məlumat verib. Kənd sakinlərinin sözlərinə görə Rəhman Kamallı bir neçə gün əvvəl Sarıbaş kəndinin yaylaqlarında çoban işləmək üçün gedib. Rəhmanın məhz Sarıbaş kəndi ərazisində Alagöz yaylağı yaxınlığında itkin düşdüyü düşünülür. Sakinlərin ehtimalına görə bu günlər həmin ərazilərdə qeyri-sabit hava şəraiti hökm sürür. Bu səbəbdən onun yolu azlığı ehtimal olunur. Hazırda Fövqəladə Hallar Nazirliyinin Şimal-Qərb Regional Mərkəzinin xilasetmə qüvvələri axtarış xilasetmə işlərinin aparılması üçün əraziyə cəlb olunub. Həmçinin polis əməkdaşları da ərazidədir. Axtarış xilasetmə işləri davam etdirilir.